Rayonların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində son illərdə Gəncədə böyük tikinti abadlıq işləri görülür. Nəticədə şəhərin qədimliyi qorunmaqla müasirləşir. Quruculuq işləri şəhərin Gülüstan və Haçkənd qəsəbələrində əhatə edir. Gülüstanda yenidən qurmadan sonra daha bir küçə, Haçkənddə isə kitabxana istifadəyə verilib. Bu qəsəbələrdə həyata keçiriləcək növbəti layihələrlə bağlı sakinlərin təklifləri də dinlənilib. Gəncənin Gülüstan qəsəbəsi ötən əsrin 70-ci illərində salınıb. Burada 30 minə yaxın əhali yaşayır. Onların bir hissəsi Kəlbəcərdən olan məcburi köçkünlərdir. Son illər Gülüstan yaşayış məntəqəsində 20 milyaslı sosial layihələr həyata keçirilib, abadlıq işləri görülüb. Çox mərtəbəli yaşayış binalarının dam örtükləri dəyişdirilib, fasadları təmir edilib. Binaların qarşısında istirahət güşələri yaradılıb. İndi sakinlər fasiləsiz olaraq işıq, qaz, su, eləcə də rabitə, nəqliyyat və digər xidmətlərlə təmin olunurlar. Qəsəbənin yolları da yenidən qurulur. Aydın Nəbiyev küçəsi də yenidən qurulub asfaltlanıb. Eyni zamanda bu küçəyə aid 100-dən çox evin fasadı təmir olunub, su, kanalizasiya, qaz və elektrik sistemləri tam yenilənib, ərazidə 200-dən çox ağac və gül kolları əkilib. Şəhərimizin illər öncə görkəmi ilə bugün olan görkəmi arasında çox böyük fərq var. Bir vətəndaş kimi, bir sakin kimi əlbəttə ki, bu böyük bir fəxr hissi yaradır insanda. Gözəl, boy-boy, asfaltlar döşənib, kanalizasiya sistemi ilə bərabər, su, qaz problemləri yoxdur, gözəl dayanacaqlar təşkil olunubdur, işıqlandırma sistemi onu kimi, yaşıllaşdırmalar bərpa olunubdur, ağaclar əkilibdir. Böyük turizm potensialı olan Hacıkənd qəsəbəsinin sakinləri də burada aparılan tikinti abadlıq işlərindən razılıq edirlər. Qəsəbədə yeni infrastruktur yaradılıb, xidmətin keyfiyyəti yaxşılaşıb, yollar təmir olunub. Ucqar qəsəbə olduğuna görə biz heç vaxtdan çıxmırıq. Yeni məktəbimiz tikildi, istifadəyə verildi. Uşaq bağçası yeniləndi, təzədən təmir olundu, tikildi. Yollarımız bərpa olundu, suyumuz, qazımız, işığımız, təzə parkımızda açılışı olacaqdır. Burada inşa olunan 4 və 5 ulduzlu otellərdə son tamamlama işləri görülür. Xələflər Sələflər Parkı isə mədəni ədəbi irsimizə qayğının bir nümunəsidir. Hacıkənd qəsəbəsində 19-cu əsrə aid yerli əhəmiyyətli 4 tarixi abidə var. Onlardan biri də Rus Pravoslav kilsəsidir. Kilsənin bərpası isə artıq yekunlaşıb. 1893-cü ildə inşa edilən və vaxtilə yay aylarında bura istirahətə gələn Rus məmurlarına xidmət edən kilsənin binasında bundan sonra Gəncə şəhər mərkəzləşdirilmiş kitabxana sisteminin 17 nömrəli kitabxana filialı fəaliyyət göstərəcək. Kitab fondu 14 mindən çox olan kitabxana qəsəbə sakinləri ilə yanaşı turistlərə də xidmət edəcək. Kitabxana kimi ikinci can bura verilmişdir. Bu, çünki bir qədim tarixi abidədir. Yəni, şəhərimizə gələn, Hacıkənd qəsəbəsinə gələn turistlər, qonaqlar buraya gəldikdə, burada həm tarixi abidədən, abidə kimi bu bina ilə, binanın gözəlliyi ilə tanış olacaqlar və həm də istədikləri kitabları burada mütaliə edə biləcəklər. Biz bu kitabxanaya gələndə bizə çox öyüksək, çox yüksək dərəcədə xidmət edirlər və bu kitabxanaya gəldiyim üçün çox sevinirəm ki, Hacıkənd qəsəbəsinin bu cür gözəl kitabxanası və bu cür gözəl işçiləri var. Gülüstan və Hacıkənd qəsəbələrinin sakinləri ilə görüşdə yeni layihələr də müzakirə edilib. Şəhər İcra Hakimiyyətinin başçısı İlmar Vəliyev Gəncənin içməli su və kanalizasiya sistemlərinin yenidən qurulduğunu bildirib. 5 mərhələdə həyata keçirilən layihə 50 milyon avro dəyərindədir. Bundan əlavə, ilin sonuna kimi 30-a yaxın küçə asfaltlanacaq, Nizami Gəncəvi prospektinin yenidən qurulmasına başlanacaq. Hazırda isə şəhərdə 3 otelin tikintisi, Gəncə çayının sol sahilində abadlıq işləri davam etdirilir. Əhməd Qədiroğlu, Səbuhi İbrahimoğlu, Natəvan Babayeva, xəbərlər.